Assalamu alaikum aziz hemyerliler, aziz Azerbaycanlılar, canım gözüm talışlar. Beni hemen salamlamış kardan, şuna iddian tebrik kardan, aziz soluşun, aziz sorunculuğu da can sağlığı davranıyor inşallah, bol rozi inşallah. Tüm Azerbaycanlıları bayram münasibetinden təbrik edirəm. Tüm milletimizə Allah'tan uzun ömür, can sağlığı ve bol rozu arzu edirəm. Sizi Ukraynanın Kırvoruk şəhərindən salamlayıram. Adım Mirzədir, özüm də Lənkəranlıyam. Bildiğiniz kimi bir neçə gün bundan əvvəl mübariz qardaşımızı, mübariz Məsimovu haqsız yerə həbs ediblər və buna görə çox üzülmüşük həqiqətən də. Belə bir qərara gəldik ki, qardaşımıza dəstək olaq, həm real şəkildə, həm virtual şəkildə. Allah'tan mübariz qardaşımıza səbir diləyirəm. Allah onun qapısını açsın tezliklə. İnşallah haqq ədalət yerini tapsın. Buradan da səslənirəm Türkiyənin prezidenti Recep Tayyip Erdoğan'a və mübariz qardaşımızı azad etməsini istəyirəm. Çünki mübariz qardaş elə bir insandır ki, bütün kasıblara, əlsiz ayaqsızlara dayaq olur. Danılmaz bir faktdır. Bunu bilənlər də bilir. İnşallah Allah Taala onun qapısını açsın. Allah özü kömək olsun ona. İnşallah haqq ədalət yerini tapsın. Və tez-tez belə videolar, şəkillər paylaşaq ki, qardaşımıza dəstək olaq. İnşallah haqq ədalət yerini tapar, azadlığa çıxar, mübariz Məsimov. Çox sağ olun, diqqətinizə görə. Bir daha. Sən neç olursan narahat, məni çox istəyir camahat, götürür qızılı palçığa, yenə də itirməz dəyəri, götürür qızılı palçığa, yenə də itirməz dəyəri, sən də dərin, mən də dərin, gəl söz deyək sərin sərin, sən də dərin, mən də dərin, gəl söz deyək sərin sərin. Kimi bu ay, kan da, toluşuzun da, az kəsə gözün da. Hancı, iyileşizun da, ama Azerbaycanlıyım.